Uşağın süd dişlərinin gecikməsi kalsium çatmazlığına işarət edirmi? Belə ki, süd dişləri adətən 5 ay ilə 9 ay arası çıxır. Bəzən bu proses müayinəsi normal uşaqlarda 15 aya qədər uzana bilir. Hər diş çıxması gecikməsi kalsium əksikliyinə bağlıdırmı və uşağa kalsium siropu vermək lazımdırmı? Xeyr. Ümumiyyətlə diş çıxma prosesinin 15 ayından çox uzanması mütləq araşdırma tələb eləyir. Bunun altında yatan səbəblər çox zaman bəli, D vitamini əksikliyinə bağlı, kalsium əksikliyinə bağlı, tiroid problemlərinə bağlı ola bilər. Bəzi sindromlar var ki, ona bağlı da diş çıxma gecikə bilər. Amma hər 15 aya qədər 1 yaşında uşağın dişinin çıxmaması kalsium əksikliyi göstəricisi deyil. Bu uşağa kalsiumun normal olduğu halda kalsium siropunun verilməsi diş çıxma prosesini sürətləndirməz. Odur ki, dişi çıxmır deyə uşağa gərəksiz kalsium siropları verilməməlidir. Şübhə varsa bu yoxlanılmalıdır. Kalsium azlığı varsa, təsdiq edilirsə kalsium preparatı verilməlidir. Əksi halda isə uşağa kalsium preparatlarının istifadəsi yersizdir və uşağa verilən kalsium preparatları diş çıxma prosesini sürətləndirmir. Evladlarınızla bağlı bu və ya digər maraqlı mövzular üçün kanalımıza abunə olmağınızı xahiş edirəm.